Mən bugün İqtisadiyyat Naziri Ornan Barbivay ilə Ždrot şəhərində oldum. Ždrot bələdiyyəsində cənubdakı hakimiyyət orqanlarının rəhbərləri ilə görüşdük. Mən dünən toplanan hökumət nazirliklərinin baş direktorlarının formunda hakimiyyət rəhbərlərini yenilədim. Sülh əməliyyatına mülkü cavabın optimal formada daxil edilməsi məqsədilə. Son günlərdə sistemlə davamlı əlaqə və sıx əməkdaşlıq edildiyini bildirən səlahiyyətlər ilk dəfədir ki, hökumət nazirlikləri təşəbbüs göstərir və onlarla birbaşa əlaqə saxlayır. Qeyd edək ki, bu fikirləri İsrailin baş naziri Yair Lapid bildirib.